Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrı yeni mövsümü sentyabrın 19-u Koroğlu Operasının nümayişi ilə açıq elan edəcək. Üzeyir Hacıbəyli 11-ci Beynəlxalq Musiqi Festivalı çərçivəsində təqdim olunacaq səhnə əsərində Koroğlu obrazını əməkdar artist Ramil Qasımov canlandıracaq. Sənətimizin incisi sayılan Koroğlu operası artıq 80 ildən çoxdur ki, repertuardadır. Bu illər ərzində tamaşa bir neçə dəfə müxtəlif quruluşda səhnəyə qoyulub və opera sevərlər tərəfindən rəğbətlə qarşılanıb. Səhnə əsəri hazırda da Akademik Opera və Balet Teatrının repertuarında möhkəm yer tutur və bu mədəniyyət ocağı artıq neçə ildir ki, yeni mövsümü məhz Koroğlu operasının nümayişi ilə başlayır. Elə bu ildə istisna olmayacaq və teatr sentyabrın 19-u yeni mövsümü Üzeyir Hacıbəylinin Koroğlu 3 pərdəli operası ilə açıq elan edəcək. Üzeyir Hacıbəyli 11-ci Beynəlxalq Musiqi Festivalı çərçivəsində təqdim olunacaq səhnə əsərində Koroğlu obrazını Azərbaycan vokal sənətinin tanınmış və istedadlı nümayəndələrindən olan əməkdar artist Ramil Qasımov canlandıracaq. Bildiyiniz kimi, Azərbaycan opera sənətinin şah əsəri Koroğlu operasıdır. Üzeyir bəyin də şah əsəri bizim Koroğlu operasıdır. Koroğlu operasını ifa etmək çox böyük bir şərəfdir, çox böyük bir qürurdur hər bir ifaçı üçün. Və çox sevindirici bir haldır ki, məhz festival çərçivəsində ayın 19-u saat 19:00-da Akademik Opera və Balet Teatrında biz Koroğlu operasını nümayiş etdirəcək. Ondan müşküldür ayrı düşmək, lakin çətindir bu görüşmək. Oldum bu yoldan öz-özümə. Qeyd edək ki, Ramil Qasımovun adı Şərqin ən gənc Koroğlusu kimi musiqi tarixinə yazılıb. O, 26 yaşında Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrında müvəffəqiyyətlə tamaşaya qoyulan Koroğlu əsərində baş qəhrəmanın rolunu uğurla və özünə məxsus fitri istedadla ifa edib. Bu operanı ifa etmək ərəfəsində olanda sanki insanda daha çox vətənpərvərlik biraz da daha çox yəni güclənir. Çünki operanın özünə məxsusluğu, operanın mən deyərdim dünya operaları sırasında dayanması bizim hər birimizə, hər bir musiqiçiyə bəllidir. Ən böyük arzularımdan da təbii ki, biri odur ki, Koroğlu operası dünyanın inkişaf etmiş ölkələrində, dünyanın məşhur opera teatrlarında nə vaxtsa çox təbliğ olunsun. Bu mənim ən böyük arzumdur və Koroğluya məhz gələndə o arzular sırasında da tezliklə Qarabağda, Cıdır düzündə bu operanı ifa etməkdir. Oldum bu yolda mən, öz-özümə düşmən, ayrı düşdüm ondan mən, ayrı düşdüm ondan mən, hey, ondan mən, hey, ondan mən, hey. Dahi Üzeyir Hacıbəylinin Koroğlu operası Azərbaycan opera sənətinin ən dəyərli nümunəsi və bəstəkarın yaradıcılığının zirvəsidir. Operanın ilk tamaşası 1937-ci il aprelin 30-unda İsmail Hidayətzadənin quruluşunda Bakıda baş tutub. Tamaşanın dirijoru bəstəkarın özü olub. Koroğlu rolunda isə böyük Azərbaycan müğənnisi Bülbül çıxış edib. Koroğlu 1938 və 1957-ci illərdə SSR-nin paytaxtı Moskvada keçirilən Azərbaycan mədəniyyəti 10 günlüklərində böyük uğurla göstərilib. Bir daha qeyd edək ki, Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrı sentyabrın 19-u yeni mövsümü Üzeyir Hacıbəylinin Koroğlu operası ilə açıq elan edəcək.
sevdim seni ben ey nigarım, Rəna gözəlim şən baharım. Sevdim seni yarım, sənsən mənim canım, olmaz.